Bugün Bakıda Avropa Liqasının finalı keçiriləcək. Final qarşılaşması Bakı Olimpiya stadionunda baş tutacaq. Həlledici görüşdə azarkeşlər möhtəşəm London derbisinə şahidlik edəcəklər. İngiltərənin iki nəhəng komandası Chelsea və Arsenal paytaxtımızda münasibətlərinə aydınlıq gətirəcəklər. Chelsea rəqibindən fərqli olaraq Çempionlar Liqasına vəsiqə qazandığından Arsenal üçün Avropa Liqasının qalibi olmaq iki qat əhəmiyyət kəsb edir. Çünki Unai Emery'nin yetirmələri yalnız bu yolla gələn mövsüm Çempionlar Liqasında iştirak hüququ qazanacaq. Bununla Emery həm də tarixə düşə bilər. Sevilla ilə 3 dəfə Avropa Liqasının qalibi olan İspanyalı mütəxəssis bugün Bakıdan eyni nailiyyətlə ayrılsa turnirin 4 qat qalibi olacaq və yeni rekorda imza atacaq. Hər iki komanda oyuna itkilərlə çıxacaq. Chelsea-də Ruben Loftus-Cheek, Callum Hudson-Odoi, Antonio Rudiger və Ethan Ampadu Bakıda meydana çıxa bilməyəcək. Müdafiəçi Gary Cahill və yarım müdafiəçi N'Golo Kante'nin durumu isə qeyri-müəyyəndir. Arsenala gəlincə Aaron Ramsey, Denis Suarez, Hector Bellerin, Rob Holding və Henrikh Mkhitaryanın komandaya kömək etməyəcəyi dəqiqdir. Hücumçu Danny Welbeck'in iştirakı isə sual altındadır. Milli Şuranın Azərbaycan Xalq Cümhuriyyətinin qurulmasının 101-ci il dönümü ilə bağlı mayın 28-də Cümhuriyyət banisi Məhəmməd Əmin Rəsulzadənin Bakının Noxanı kəndindəki abidəsi önündə keçirdiyi tədbir zamanı saxlanılan 8 nəfərin hamısı sərbəst buraxılıb. Bu barədə Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Tofiq Yağublu bildirib. Onun sözlərinə görə saxlanılan şəxslərin hamısı Abşeron rayon polis idarəsinə aparılıb və bir neçə saat saxlandıqdan sonra sərbəst buraxılıblar. Stat. Amma sərbəst buraxılıb deyiləndə elə başa düşmək lazım deyil ki, məsələ bununla bitib. Bu saxlanmaları polis idarəsində protokollaşdırıblar. Bugün sabah məhkəmələrə çağırışlar da ola bilər, deyə Tofiq Yağublu əlavə edib. Tofiq Yağublu bildirib ki, polis idarəsində ondan izahat yazması tələb olunsa da bundan imtina edib. O əlavə edib ki, amma inzibati xətalar müstəvisində hansısa hüquq pozmalar, polisin qanuni əmrinə tabi olmamaq, polisə müqavimət kimi əsası olmayan təqsirləndirmələrə də əl atıla bilər. Müsavat Partiyası Mərkəzi Aparatının rəhbəri Gülağa Aslanlı da bildirib ki, mayın 28-də Novxanda keçirilən tədbir zamanı saxlanılan Müsavat Partiyası Cəllabad rayon təşkilatının 4 üzvü sərbəst buraxılıb. Gülağa Aslanlı bildirib ki, onlara hər hansı inzibati cəza tətbiq olunmayıb. Azərbaycanlı jurnalist Fuad Abbasovun saxlanılması məsələsini yaxından öyrənəcək və onu baş çəkməyə çalışacaq. Bunu müsahibəsində Rusiya Federasiyasının İnsan Hüquqları üzrə müvəkkili Ombudsman Tatyana Maskalkova deyib. Ombudsman bildirib ki, Fuad Abbasovun saxlanılmasına dair heç kim ona müraciət etməyib və jurnalistin bununla bağlı sualına qədər Moskvada azərbaycanlı jurnalistin saxlanılması ilə bağlı heç bir məlumatı olmayıb. Tatyana Maskalkova bildirib ki, bu cür hallara çox həssas yanaşır və onları nəzarətdə saxlayırlar. Öz növbəsində Fuad Abbasovun vəkili Teyyub Şərifov açıqlamasında deyib ki, onun deportasiyası daha yuxarı instansiya məhkəməsinə şikayət edildiyinə görə qeyri-müəyyən müddətə təxirə salınıb. Anasının ölümünə görə 3 saylı şəhər klinik xəstəxanasında etiraz edən vətəndaş həbs edilib. Sabunçu rayon məhkəməsinin qərarı ilə 1979-cu il təvəllüdlü Məmmədov Rəfi Vagifoğlu İnzibati Xətalar Məcəlləsinin 206-cı qanunsuz olaraq narkotik vasitələrin psixotrop maddələrin istehlakı, satış məqsədi olmadan şəxsi istehlak miqdarında hazırlanması, əldə edilməsi, saxlanması, daşınması və ya göndərilməsi maddəsi ilə 20 gün müddətinə həbs olunub. Qeyd edək ki, Rəfi Məmmədov anası Məmmədova Əminə Hüseyn qızının ölümünə görə 3 saylı şəhər klinik xəstəxanasının həkimlərini günahlandırırdı. O bildirirdi ki, anası həkim səhlənkarlığına görə dünyasını dəyişib. Rumuniya Ticarət Sənaye Palatasının üzvü Afanasi Tudor Qarabağ münaqişəsi ilə bağlı qalmaqalı fikirlər səsləndirib. O, Milli Məclisdə keçirilən Azərbaycan-Avropa məkanında adlı konferansda Qarabağ problemini qarışıq məsələ adlandırıb. Tudor deyib ki, Azərbaycan Qarabağı azad edərsə, işğalçı dövlət olacaq. Stat. Siz deyirsiniz ki, Qarabağ sizindir, amma o ərazilər hazırda Ermənistanın nəzarətindədir. Əgər siz Qarabağı işğaldan azad etsəniz, onda işğalçı kimi tanınacaqsınız, işğalçı kimi qəbul ediləcəksiniz. Statın sonu.
Ermənistanın keçmiş prezidenti rəsmi İrəvanla separatçı Qarabağ rejimini barışdırmağa çalışır. Serj Sarkisyan Ermənistan rəhbərliyi ilə qondarma rejim arasında münasibətlərin gərginləşməsinin qarşısını almağa cəhd edir. Ermənistan kütləvi informasiya vasitələri yazır ki, Sarkisyan uzun müddətdir ki, Dağlıq Qarabağ regionundadır. O, burada bəzi rəhbər şəxsləri İrəvana qarşı düşünülməmiş addım atmaqdan çəkindirməyə cəhd edir. Bildirilir ki, Sarkisyan bugün Ermənistan və Qarabağ arasında bufer rolunu oynayır. Qeyd edək ki, rəsmi İrəvanla heç kimin tanımadığı rejim arasında münasibətlər xeyli pisləşib. Bu, Qarabağ nümayəndələrinin məhkəmədə keçmiş prezident Robert Koçeryana zamin dayanmaları, hətta onun azadlığa çıxması üçün tələb edilən girova ödəmələrindən sonra baş verib. Əfqan Muxtarlıya azadlıq! Əfqan Muxtarlıya azadlıq! Bir Əfqan Muxtarlıq! Bir Əfqan Muxtarlıq! Bugün Gürcüstanın paytaxtı Tiflisdə Azərbaycandan olan bir qrup ictimai siyasi fəal və jurnalistlər Əfqan Muxtarlının həbsinə etiraz olaraq aksiya keçirib. Aksiya iştirakçıları jurnalist Əfqan Muxtarlının oğurlanaraq Azərbaycana gətirilməsində iştirak etdiyi üçün Gürcüstan hökumətini qınayıb. Qeyd edək ki, Əfqan Muxtarlı 2 il öncə Gürcüstandan oğurlanaraq Azərbaycana gətirilib və məhkəmə qərarı ilə 6 il müddətinə azadlıqdan məhrum edilib. Azərbaycan hakimiyyətindən biz tələb edirik ki, Əfqan Muxtarlını və nəinki Əfqan Muxtarlını hal-hazırda bütün Azərbaycan mediasında çalışan sosial media üzərindən öz mücadiləsini aparan kanalların əməkdaşlarını sərbəst buraxsınlar, onların həbs olunmasını qətib istəyirəm. Ukraynanın yeni prezidenti Vladimir Zelenski Mixail Saakashviliyə Ukraynanın vətəndaşlığını geri qaytarıb. Saakashvilinin vətəndaşlığı Zelenskinin sələfi Petro Poroshenko tərəfindən 2017-ci ildə əlindən alınmışdı. Mixail Saakashvili Zelenskinin prezidentliyə namizədliyini açıq şəkildə dəstəkləyib və Zelenski vəzifəyə gəldiyi vaxt Ukraynaya qayıda biləcəyindən ümidvar olduğunu bildirmişdi. Prezident Zelenskiyə təşəkkür edirəm. Yaşasın Ukrayna. Keçmiş Gürcüstan prezidenti fərmanın dərcindən qısa müddət sonra öz Facebook hesabında bu sözləri yazmışdı.